Wagner sözünü son zamanlar tez-tez eşidirik. Wagner, Prigojin, Rusiyanın Wagner silahlı birləşməsi və ya Wagner qrupu sözləri artıq sosial şəbəkələrdə trendə çevrilib. Rusiya-Ukrayna müharibəsi başlayandan bəri bu ad daha çox gündəmdədir. Bəs bu Wagner nədir? Bu adı araşdırdım və olduqca dəhşətli faktlara rast gəldim. Əvvəlcə Orta Şərqdə müsəlmanlara qənim kəsilən, indi isə Ukraynada dinc əhalini qıran bu əli qanlı dəstə haqqında dəhşətli faktları eşidəndə heyrətə gələcəksiniz. Hazırsınızsa başlayaq. Wagner qrupu rəsmi olaraq PMC Wagner kimi tanınır. Private Military Company, yəni şəxsi hərbi şirkət. Rusiyanın hərbiləşdirilmiş təşkilatıdır. Bu özəl hərbi şirkət PMC, Muzdular şəbəkəsi və əvvəllər Rusiya prezidenti Vladimir Putinlə yaxın əlaqələri olan iş adamı Yevgeni Prigojinin faktiki şəxsi ordusu kimi görünür. O, Rusiyanın maraqlarını dəstəkləmək üçün fəaliyyət göstərir. Rusiya Müdafiə Nazirliyindən avadanlıq alır və təlim üçün Müdafiə Nazirliyinin qurğularından istifadə edir. Wagner qrupunun özü ideoloji yönümlü olmasa da, elementləri neonasizm və ifrat sağcı siyasətlə əlaqələndirilmişdir. Rusiya hökuməti nə qədər bu qrupun özəl təşkilat olduğunu desə də, bütün ekspertlər Wagnerin Rusiya ordusunun bir hissəsi olduğu qənaətindədir. Özü də şəxsən Rusiya prezidenti Vladimir Putinin öz təlimatı ilə yaradıldığı düşünülür. Qrup 2014-cü ildən 2015-ci ilə qədər özünü elan etmiş Donetsk və Lugansk Xalq Respublikalarının Rusiyapərəst separatçı qüvvələrinə kömək etdiyi Ukraynada Donbas müharibəsi zamanı məşhurlaşdı. Bu qrupun Suriya, Liviya, Mərkəzi Afrika Respublikası və Malidəki vətəndaş müharibələri də daxil olmaqla dünya üzrə münaqişələrdə iştirak etdiyi və tez-tez Rusiya hökuməti ilə birləşən qüvvələrin tərəfində döyüşdüyü deyilir. Wagner əməliyyatçıları hərbi cinayətlər törətməkdə, o cümlədən zorlamada, mülki əhalinin qarət edilməsində və təqsirləndirilən fərarilərə işgəncə verməkdə günahlandırılır. Daha təəccüblü bir məlumat isə ondan ibarətdir ki, Wagner qrupundan olan qatillər 2-ci Qarabağ döyüşündə ermənilər tərəfdən Azərbaycana qarşı vuruşublar. Yəqin ki, yadınızdadır. 2-ci Qarabağ müharibəsinin qızğın vaxtlarında ermənilərin tərəfində muzlu döyüşçülərin vuruşduğu deyilirdi. İkinci Qarabağ müharibəsi zamanı Daşaltı əməliyyatında Wagner silahlı dəstəsinin 500-ə qədər üzvünün Azərbaycan əsgərlərinə qarşı döyüşməsi ilə bağlı faktların olduğu bildirilir. Bu faktlar onların istifadə etdikləri ənənəvi işarələr və bəzi video kadrlarla sübut edilə bilər. Məncə Rusiyadan gözlənilən bir əməldir. Tarixə nəzər salsaq, 20 yanvar və Xocalı faciələrini xatırlamaq kifayət edər. Döyüş zamanı yayılan kadrlarda başqa millətlərdən olan əli silahlıların cəsədləri var idi. Bu da Wagner qrupunun 2-ci Qarabağ döyüşündə iştirakı ilə bağlı faktlara zəmin yaradır. Bakıda bəzi ekspertlər də bu qənaətdədir. Həmçinin Wagner Rusiyanın Ukraynaya hücumunda da mühüm rol oynamışdır. Onların Ukrayna liderlərinə sui-qəsd etmək üçün göndərildiyi bildirilmişdir. Digər fəaliyyətlər üçün Rusiyadan həbsxana məhbuslarını da cəbhə bölgəsində döyüşmək üçün cəlb etmişdir. 2022-ci ilin dekabrında ABŞ Milli Təhlükəsizlik Şurasının strateji əlaqələr üzrə koordinatoru John Kirby Wagnerin Ukraynada 50.000 döyüşçüsünün, o cümlədən 10.000 podaratçı və 40.000 məhkumun olduğunu iddia etdi. Digərləri isə işə götürülən məhbusların sayını 20.000-dən çox, Ukraynada mövcud olan PMC qüvvələrinin ümumi sayının isə 20.000 nəfər olduğunu bildirirlər. 2023-cü ildə Rusiya işğalda iştirak edən Wagner qrupunun üzvlərinə döyüş veteranı statusu verdi. İllərlə Wagner qrupu ilə əlaqələri inkar etdikdən sonra Prigojin 2022-ci ilin sentyabrında onu təsis etdiyini etiraf etdi. O, hətta bu qrupu yaratdığı ilə fəxr etdiyini bəyan etdi.
23 iyun 2023-cü ildə Priqojin Rus qoşunlarını onun üzərinə hücum etməkdə ittiham etdikdən sonra Rusiya rəhbərliyinə qarşı üsyan qaldırdı. Wagner hissələri Ukraynadan çıxarılaraq Rusiyanın Rostov-na-Donu şəhərinə köçürüldü. Priqojin qoşunla Moskvaya girəcəyi ilə Putini təhdid belə etdi. Sizə elə gəlmir ki, bunlar hamısı qurmadır. Yəni, Priqojinin itaətsizlik etməsi və Putini təhdid etməsi. Mənə elə gəlir ki, bunlar hamısı oyundan ibarətdir. Yəqin ki, əli qana batmış Putin yenə hansısa Stalin sayağı yeni döyüş planı fikirləşib. Wagner haqqında isə konkret onu demək olar ki, onlar əlləri minlərlə insanın qanına batmış Putinin terror qrupudur. Bu haqda bəs siz nə düşünürsünüz? Şərhlərdə mütləq qeyd edin. Hələlik.